axşamınız xeyir olsun. Lider televiziyasının efirində dünya gündəminin əsas hadisələrinin müzakirə olunduğu panoram verilişidir. Son vaxtlar Avropada bir exit xəstəliyi şiddətlənib. Əvvəlcə Brexit oldu, Britaniya Avropa Birliyindən ayrıldı. Sonra Fransada Frexit üçün referendum keçirildi. Ardınca eyni ssenari Şotlandiyada təkrarlandı və nəhayət növbə Kataloniyaya çatdı. Buna Katexit demək olarmı, olmazmı bilmirəm, amma Kataloniyada referendumdan sonra yaranan vəziyyət tamamilə fərqlidir. Çünki Şotlandlardan fərqli olaraq onlar müstəqilliyə təndirlər. Amma əlbəttə ki, bu bir dövlətin parçalanması və yenisinin yaranması üçün əsas ola bilməz. Elə isə Kataloniyadakı referendum kimlərə və niyə lazım idi? Bundan sonra Avropadakı siyasi proseslərə hansı yeni çalarlar gələcək? Biz bu və digər sualları indi studiyamızda olan ekspertlərlə müzakirə edəcəyik, amma qısa süjetimiz var. Ona baxaq sonra. Oktyabrın 1-də Kataloniyada keçirilən müstəqillik referendumu hökumət qüvvələri ilə katalonlar arasında kütləvi ixtişaşla nəticələndi. İspaniyanın Konstitusiya Məhkəməsinin referendumun keçirilməsinə icazə verməmək barədə qərarı ilə seçki məntəqələrinə hücum edən polislər bülletenləri və seçki qutularını götürməyə cəhd etdilər. İspan polisinin rezin, güllə və dəyənəklə katalonları seçki məntəqələrindən uzaqlaşdırmaq cəhdi qarşıdurma və minə yaxın katalonun ağır xəsarət alması ilə nəticələnib. Mərkəzi hökumətin göndərdiyi polislərin müdaxiləsinə baxmayaraq səs vermədə iştirak edən 2,2 milyon katalonun 90%-i İspaniyadan ayrılmağın lehinə səs verib. Referendumdan dərhal sonra Kataloniyanın rəhbəri Carles Puigdemont bütün çətinlikləri gözə aldıqlarını və tezliklə birtərəfli qaydada müstəqilliklərini elan edəcəklərini deyib. Biz həftə sonu, yaxud gələn həftənin əvvəli müstəqilliyimizi elan edəcəyik. Bəs İspaniya hökuməti müdaxilə edərək sizin yerli hökumət üzərində nəzarət ələ keçirərsə nə edəcəksiniz? Bu, onların indiyə dək etdiyi böyük səhvlərdən biri olacaq. Çünki hər səhvdən sonra biz daha güclənirik. Kataloniya bugün müstəqilliyə bir ay əvvəlkindən daha yaxındır. İspaniya kralı 6. Filip isə Kataloniya hökumətinin referendum vasitəsilə müstəqillik istəyini xəyanət adlandırıb. Kataloniyanın separatçı liderlərinin bu sədaqətsizliyi İspaniya konstitusiyası və ölkənin bütövlüyü, suverenliyini təhdid edir. Özlərinin məsuliyyətsiz davranışı ilə onlar İspaniyanın sosial və iqtisadi stabilliyini təhlükəyə atırlar. Puigdemont Kataloniyanın statusu ilə bağlı Madridlə yeni sazişin imzalanmasının və bu məsələdə beynəlxalq vasitəçiliyin vacibini qeyd etsə də, Avropa İttifaqı və Birləşmiş Ştatlar İspaniyanın ərazi bütövlüyünü dəstəkləyən və müstəqillik referendumunun heç bir hüquqi qüvvəyə malik olmadığını bildirən bəyanatlar səsləndiriblər. Avropa İttifaqı Şurası Prezidenti Donald Tusk hətta Puigdemontun çağırışına baxmayaraq bu məsələni İspaniyanın daxili işi adlandırıb. İspaniya baş naziri Mariano Rajoy isə belə davam edəcəyi təqdirdə Kataloniyanın indi sahib olduğu avtonom statusunu da itirəcəyi ilə hədələyib. 7,5 milyonluq əhalisi olan Kataloniya İspaniyanın 17 avtonom əyalətindən biridir. Ölkənin ümumi daxili məhsulunda onun payı 20%-dir. Katalonların əsas narazılıqlarından biri budur ki, ölkə büdcəsinə verdikləri vergi və maliyyə dəstəyi mərkəzi hökumətdən aldıqlarından xeyli çoxdur. Təkcə 2014-cü ildə bu fərq 11,8 milyard dollar olub. Əgər müstəqil olarsa iqtisadiyyatı Finlandiya və Portuqaliyankinə bərabər Kataloniya Avropa İttifaqına yenidən üzv olmaqla daha yaxşı yaşayacağını iddia edir. Kataloniyanın müstəqillik istəyi isə 2008-ci il dünya maliyyə böhranı zamanı İspaniyanın müflisləşməsi ilə daha da güclənib. Adətən El Clasico derbisi deyəndə ağla gələn Madridin Real və Barcelona futbol klublarının qarşılaşması olur. Amma bu dəfə meydanda Madrid ilə Barcelonanın özləri qarşılaşdılar. Həm də futbol yox, siyasət meydanında. Bəs bu oyunun qalibləri və məğlubları kim olacaq, sarı və qırmızı kartları kimlər alacaq, ən əsası bu oyunu idarə eləyənlər kimlər idi? İndi studiyamızda olan ekspertlər bu sualların cavablarını bilirlər və sizinlə də bölüşəcəklər. Buyurun, görün onlar kimdirlər. Rasim Musabəyev, fəlsəfə elmləri doktoru, politoloq, Azərbaycan Respublikası Milli Məclisinin deputatı.
Stat, Kataloniyadakı separatizm dalğası prinsipial dövlətlərin ərazi bütövlüyünə hörmət olmadığı halda bütün Avropanı bürüyəcək. Sahib Alıyır, siyasi icmalçı, Azərbaycan Respublikası Milli Məclisinin deputatı. Stat, Kataloniyada keçirilən referendumu mən ilk növbədə Azərbaycanın ikili standart istehsalçıları üzərində mənəvi qələbəsi kimi qiymətləndirirəm. Elnur Soltanov, siyasi elmlər doktoru, AD Universitetinin Beynəlxalq və İctimai Əlaqələr Fakültəsinin dekanı. Stat, Avropa İttifaqının üzvlərindən biri olan Demokratik İspaniyanın mərkəzi hökumətinin Kataloniyanın qanunsuz referendum addımını polis gücü ilə əngəlləməsi, Azərbaycanın işğal edilmiş torpaqlarında qanunun hökmünü bərpa etmək üçün bütün vasitələrdən istifadəsini dəstəkləyən bir hadisə olaraq dəyərləndirilməlidir. Elçin Mirzəbəyli, Bütöv Azərbaycan Xalq Cəhbəsi Partiyası sədrinin mavini, Xalq Cəhbəsi qəzetinin By Media İnformasiya portalının, Azərbaycan və İtalyan dillərində nəşr olunan Via della Cita jurnalının baş redaktoru. Stat, Kataloniya referendumu Helsinki yekun aktının prinsiplərinə, separatizmə münasibətdə qlobal güclərin sərgilədiyi ikili standartların qabarıq təzahürlərindən biridir. Referendumla bağlı sərgilənən bütün davranışlar qərbin beynəlxalq hüquq normalarına və fundamental azadlıqlara gerçək münasibətini nümayiş etdirir. Sahib müəllim, gəlin sizdən başlayaq. Əgər bayaqki futbol analogiyasını davam elətdirsək, bu referendumu Katalonların ispanlara vurduğu bir qol saymaq olarmı, yoxsa bu daha çox oyun qaydalarının pozulması idi? Bilirsiniz, əslində bu mənə elə gəlir ki, qlobal oyundur və bunu lokal prizmadan qiymətləndirmək düzgün olmazdı. Fikrimcə, Kataloniyada keçirilən bu referendum bir artıq bifurkasiya mərhələsidir. Məhz bundan sonra bilinəcək ki, ya bu məsələnin bir dəfəlik qarşısı alınmalıdır, bu separatçılıq meyllərinin kökü kəsilməlidir və buna Avropadan başlanılmalıdır. Və yaxud da əgər bu proses davam edəcəksə, Avropada bilirsiniz ki, onlarla bu cür separatçılıq ocaqları var və öz də digər yerlərdəki separatizm nöqtələrinə fərqli olaraq, elə Kataloniyanın timsalında da demək olar, bir dənə sadəcə bəlkə də Korsikanın bir-iki də buna bənzər qurumlar var, onları çıxmaq şərti ilə. Əksəriyyətində hansındakı Avropada separatçılıq meyilləri var, orada iqtisadiyyat bütövlükdə, orta səviyyədə, ölkə səviyyəsində götürüldüyündən daha yüksəkdir. Yəni, bu da onlar üçün əlavə stimullar verir və əlavə yollar açır. Ona görə də fikirləşirəm ki, artıq Kataloniya məsələsi bir həyəcan təbir edir. Doğrudan da əgər dünyada bir nizamın olmasını istəyiriksə, xaosun baş alıb getməməsini istəyiriksə, yaxın şərqdə baş verənlərin Avropada başqa cür təkrarlanmasını istəmiriksə, bu proseslər dayandırılmalıdır. Yox, əgər istənilirsə, onda bu da başqa bir reallıqdır. Bu, sonda Avropa Birliyinin parçalanmasına aparıb çıxaracaq bir reallıqdır və ona görə deyirəm ki, bu məsələni belə götürəndə məhz lokal prizmadan İspaniya, Kataloniya qarşıdurması kimi sadəcə qiymətləndirmək düzgün olmazdı. Elçin müəllim, bəli, sahib müəllimin dediyi fikirlərin təsdiqi kimi, Belçikanın keçmiş baş naziri Guy Verhofstadtın Avropa parlamentində dediyi sözləri yada salmaq istəyirəm. O, belə bir fikir işlədib ki, mənim vətənim Flamandriyanın taleyi də Kataloniyada baş verəcək hadisələrin sonrasından gələcəyindən asıldı. Doğrudan da bu bir, belə deyək, tətiyin çəkilməsi ola bilərmi? Əgər o cürdürsə, onda biz Avropada başqa, Avropa xəritəsində başqa hansı dəyişikliklər görə bilərik? Aydın da, əslində bu proses çoxdan başlayır. Yəni, Kataloniya bunun daha qabarıq şəkildə bir nümunəsidir. Belçikada o problemlər parlament səviyyəsinə daşınıb, artıq uzun müddətdir ki, Belçikaya miqrantların ölkədən çıxarılması ilə bağlı müxtəlif, belə deyək, məhdudiyyətlərin qoyulması müzakirə olunur. Bu da flamanlarla digər etnik qruplar arasındakı problemlərdən qaynaqlanır. Oradakı türk, belə deyək,
Türklərin sayının azaldılmasına xidmət edən addımlardır. Yəni, bu nasist milliyyətçi meyillər əslində daha çox orada etnik münasibətlərin kəskinləşməsindən qaynaqlanır. Orada da flamanların iddiaları ondan ibarətdir ki, Belçika iqtisadiyyatının əhəmiyyətli hissəsini məhz flamanlar verirlər, digərləri isə sadəcə onların verdiyi vergilərdən əldə olunan vəsaitlərə xərcləməklə məşğuldurlar. Oxşar problemlər təkcə konkret olaraq Belçikada deyil. Sayın mənim də qeyd elədi, bütövlükdə Avropa İttifaqının bir çox ölkələri var ki, orada etnik kompakt yaşayan qruplar separatçı meyillərə avlidə olublar. Bunların hansısa hissəsi özünü daha qabarıq şəkildə bir ruzə verir, həm də nəzər almaq lazım ki, Kataloniyadakı proseslər uzun müddətli davam edən proseslərdir mərkəz hakimiyyətdə. Amma digər proseslərdə istənilən an aktiv fazaya qədəm qoya bilər. Yəni, separatizm dalğasının sonu yoxdur. Bu proses sonsuza qədər uzana bilər. Əgər bugün hansısa bir ölkədə bir qrup özünün etnik tərkibinə uyğun olaraq müstəqilliyini belə deyək, elan edərsə, daha sonra ikinci bir proses onun tərkibindəki mədəniyyət fərqliyinə görə bu münasibətlərdə kəskinləşmə baş verə bilər. Yəni, separatizm sonu olmayan bir prosesdir və bunu başlı başına bıraxsan sonsuza qədər gedəcək. Rasim mənim, bayaq baxdığımız sujətdə də onu gördük. Kataloniyada referendum ərəfəsində səslənilən təbliğat tezisləri, haradasa SSR-nin dağılması ərəfəsində müttəfiq respublikalardakı təbliğat tezislərinə çox oxşuyurdu. Yəni, biz mərkəzə daha çox veririk, nəinki alırıq və müstəqil olsaq daha yaxşı yaşaya bilərik. Bu təsadüfdür mü, yoxsa bir qanuna uyğunluqdur? Necə fikirləşirsiniz? Əslində, bu şuardan daimi istifadə olunub hər yerdə. Burada da istifadə olunur. İndi, ola bilsin ki, kənardan da bu proseslara müəyyən bir təkan verən qüvvələr var. Ancaq reallıqda biz görürük ki, bu prosesin arxasında daha çox region maraqları durur. Və söhbət təkcə ondan gedmir ki, baxın, kimlər bu işi ümumiyyətlə təşkil eləyib? Sağ və bir çox maliyyə fırıldaqlarda əlləri bulaşmış şəxslər və ultrasollar birləşiblər. Ultrasol anarxisti, bunlar hər dəfə o globalistlara qarşı durub o tədbirlərdə dağıdan, maşın çevirən, yəni onlar bəhanə axtarırlar. Və bugün bu bəhanə ekologiya ola bilər. Talıb Almaniyada bunlar ekologiya bayrağı altında gəzirlər, dağıdırlar oranı, buranı. Ayrı ölkələrdə indi görürsünüz ki, seksual azlıqların belə deyək, hüquqları uğrunda bu. Bunlarınki əsasıdır ki, bir bəhanə olsun ki, dursunlar, nə isə dağısınlar. Hər bir hakimiyyətə qarşı bir hərəkat olsun. Və onlar birləşiblər. Mahiyyət nədir? Bəli, Kataloniya İspaniyanın ən inkişaf eləmiş bölgəsidir. Ancaq o qüvvələr gəlib hakimiyyətə və əvvəllər Kataloniyaya verilmişdi təkcə bir çox hüquqlarla yanaşı maliyyə hüquqlarıdır. Yəni, vergiləri toplamaq və onları xərcləməyə. 70 milyard borc yığıblar. Və səmərəsiz işləyiblər. Bir çox hallarda o insanlar ki, indi millətçilik şüarı ilə Kataloniyanı qopardmaq niyyətindədirlər, konkret idarə etmədə isə ya fırıldaqçılığa meyilli olublar, ya da bacarıqsız olublar. İndi bu ört bastır etmək üçün millətçilik şüarını İspaniyanın əleyinə. Ancaq reallıqda mərkəzi hökumət İspaniya krallığı xüsusi bir fond yaratmışdı və o fonddan 60 milyard avro Kataloniyaya gəlib çatıb. Sonra indi, axı biz deyirik ki, baxın, ki çox qazanan daha çox vergi ödəyir, eləmi? Azərbaycanda da belə hər yerdə elədir. Almaniya ən inkişaf eləmiş Avropa Birliyinin dövlətidir və o daimi öz daxili məhsuldan geriyə qalmış ölkələrə ayırır. Yəni, bu ayrı ölkələrə lap ayırır. Nə olub indi bir ölkənin çərçivəsində daha inkişaf eləmiş hansısa bir bölgənin maliyyə yükü birəsə də ağır olmalıdır. Halbuki bütün sahib, yəni mən baxmışam indi, bunların bütün hərəkətlərin mahiyyəti durub ki, o hökumət, mərkəzi hökumət bunların, o yığılan borcların silinməsində bir pullar ayrılsın. Yəni, bunlar pul ötürməsinlər, pul çəksinlər özlərinə və indi baskılara onlar daha məsuliyyətli davranırlar. Yəni,
maliyyə fəaliyyətlərində. Onlar da vergiləri özləri yığıb xərcləmək hüquqları var. Katalonları bundan məhrum ediblər. Danışıq və ağır nəticəsində qopartmaq. Düşünmürəm ki, Kataloniyanın müstəqilliyi ümumiyyətlə müzakirə predmeti olsun. Elnur müəllim, Kataloniyada seçkidə səs vermək hüququ olan 5,3 milyon insandan haradasa 2,2 milyon, yəni 41% səs vermişdi ki, bu da əslində müstəqillik istəyən bir millət üçün az göstəricidir, yarıdan azı seçki qutusuna yaxınlaşıb. Onda belə bir nəticəyə gəlmək olarmı ki, əslində bu müstəqillik bir sosial sifariş deyil, xalqdan gəlmir və başqa bir oyunda çox xahiş edirəm reklamlardan sonra cavabınızı səsləndirin. Kataloniya monolit bir region deyil. Kataloniyada başqa ispanlarda kifayət qədər çoxdur və eyni zamanda katalonların hamısı müstəqillik istəmirlər. Yəni bu görüş demək olar ki, ciddi şəkildə ölkəni və regionu yarı-yarıya bölmüş bir vəziyyətdədir. Qeyd elədiyiniz kimi, bir mənalı bir səs çıxmadı, 90% olduğunu iddia edir hər səslərin, amma bu 2,2 milyondan gələn hər səsidir. Eyni zamanda bilirsiniz ki, təqribən 800 min səs də keçərsiz sayıldı polisin müdaxiləsinə görə. Ümumiyyətlə, belə baxanda, daha əvvəlki fikirlərlə də üst-üstə qoyanda, Kataloniyada yaşayan insanlar, bunu daha əvvəl sahib mənimlə başqa bir məqamda da biz müzakirə edirdik. Bu insanlar İspanlardan çox fərqli insanlar deyirlər. Yəni, etnik olaraq, fenotipik olaraq kifayət qədər bənzər insanlardır. Dilləri demək olar ki, 70% eynidir. Demək olar ki, qarşılıqlı olaraq başa düşülən bir dildir. Və eyni zamanda əsas məsələ nədən ibarətdir, Vüsal müəllim burada. Kataloniya 70-ci illərin axırında Franco rejimi məhv olanda, avtoritar rejimi məhv olanda İspaniya mütərəqqi bir konstitusiya ilə ortaya çıxdı. Və orada Kataloniyaya və digər regionlara böyük müstəqilliklər verildi, avtonomiya verildi daha doğrusu. Və eyni qanun, onlara avtonomiya verən eyni qanun məhdudiyyətlər gətirdi. Dedi ki, bu avtonomiya İspaniyanın suverenliyi və torpaq bütünlüyü daxilində keçərlidir və bunun ötəsinə çıxsa, mərkəzi hökumət müdaxilə eləyər. Katalonlar bu səs vermə prosesinə gedəndə, ki onsuz da dediyiniz kimi bunun bazası çox güclü deyildi, mərkəzi hökumət etiraz elədi, məsələ məhkəməyə getdi, məhkəmə qərarı çıxdı ki, bu olmamalıdır, yenə bu addımı atdılar. Yəni, siz qanunun sizə haqq verən tərəfini götürüb, sizə məsuliyyət verən tərəfini arxanıza çevirə bilmərsiniz. Çevirdiyiniz anda da Avropa ölkəsində, hüququn üstünlüyü olan ölkədə polisi qarşınızda görərsiniz. Hə, polisin davranışı xoş idi mi, daha yumşaq davrana bilərdi mi? Bu, prosedural sualdır. Substantiv mənada Kataloniyada olan hökumət, Katalonlar demək lazım deyil, sizin sualın üzərinə quraraq deyirəm bunu, Kataloniya hökuməti, regional hökuməti qanunu pozdu və qanun keşikçiləri gəldi, qanunu bərpa eləməyə çalışdı. Eyni şəkildə də, xırda bir analogiya ilə, bu o deməkdir ki, Azərbaycan zamanında Qarabağ mövzusunda əslində lazım olandan daha yumşaq davrandı və bugün də lazım olsa bütün mümkün vasitələrdən istifadə edib qanunu öz torpaqlarında bərpa eləməyə də haqq qazandı. Bunu bizə bir Avropa dövləti bir mənada təlqin edir. Sahib mənim, Serbiyanın prezidenti Aleksandr Vučić belə bir açıqlama verib ki, İndi Serbiya vətəndaşları məndən soruşa bilərlər ki, niyə Kataloniyaya olar, əgər yəni Kataloniya müstəqil, niyə Kataloniyaya olmaz, amma Kosovaya olar? Mən bu suala öz vətəndaşlarıma nə cavab verim? Maraqlıdır, məsələn, onun yerinə siz olsanız nə cavab verərdiniz? Onun yerinə mənim olmam çox çətindir, çünki mən Azərbaycanlıyam. Amma onu səsləndirdiyi sualı mən səsləndirərdim. Cavab əslində o sualın özü ritorik sualdır. Çünki Yugoslaviyanın parçalanmasında Avropa Birliyi ölkələri çox mühüm rol oynadılar. Və tutaq ki, məsələn, mən Xorvatiyanı, Sloveniyanı demirəm. 1992-ci ildə, mart ayının 5-də Bosniya və Hersegovina öz müstəqilliyini elan edən gün onun müstəqilliyini Avropa Birliyi üzvləri hamısı tanıdı. 1999-cu ildə Kosovo ilə bağlı Serbiyanın bombardman edildiyi gün, Belqradın bombardman edildiyi gün, onu bombardman edənlərin arasında İspaniya hərbiçiləri də vardı. Düzdür, İspaniya Kosovanın müstəqilliyini tanımadı, amma bu prosesdə iştirak etdi. Yəni, bilirsiniz, bu artıq göstərir ki, bütün bunlar bumerang effektidir. Bu ikili siyasət yeritmənin özü əslində bir gün o ikili siyasəti yerdənlərin özünə qayıda bilər. Tamamilə belə götürəndə mən məsələnin başqa tərəfini deyə bilərəm. Tutaq ki, məsələn, Kataloniya elə Kosovadan da fərqli olaraq azadlığa çıxan, müstəqillik əldə edən digər Yugoslaviya
keçmiş Yugoslaviya üzvlərindən də fərqli olaraq, Xorvatiyadan, Sloveniyadan və s. Vəlaq. Daha çox iqtisadiyyatı güclü olan bir regiondur. Kataloniya qədim tarixi olan... Yəni, mənəvi haqqı daha... Qədim dövlətçilik tarixi olan bir regiondur. Ən sonuncu Respublikanın qurulmasından Kataloniyada 83 il keçir. Oktyabrın 6-sında 1934-cü ildə qurublar sonuncu Respublikalarını. Və Kataloniyanın iqtisadiyyatı deyildi, Finlandiyanın iqtisadiyyatına bərabərdir. Danimarkanın iqtisadiyyatına bərabərdir, Portugaliyanın iqtisadiyyatına bərabərdir, İrlandiyanın iqtisadiyyatından böyükdür. Ortada bu cür bir reallıq var. Amma ortada başqa bir reallıq da var. O da bundan ibarətdir ki, məsələ burasındadır ki, bilirsiniz, çox qəribə bir paradoksal vəziyyət yaranıb. Nə İspaniyada mərkəzi hakimiyyətdə hakimiyyəti təmsil eləyənlər yetərincə legitimdirlər. Nə Kataloniyada Kataloniya hökuməti adından danışanlar, belə daha dəqiq desək, generaliteti adından danışanlar yetərincə legitimdirlər. İspaniyada bilirsiniz ki, 2015-ci il seçkilərindən sonra heç kim hökumət formalaşdıra bilmirdi. Bir il müddətində texniki hökumət oldu. Sonra isə hazırkində Roxaya hökumətinə onlar sadəcə bir sərt çoxluğu ilə mandat veriblər. Əslində, İspaniya, çağdaş İspaniya tarixində indiki hökumət qədər az, parlamentdə az dəstək olan ikinci bir hökumət yoxdur. Və o davranışlardakı bəzi məntiqsizlik də buradan qaynaqlanır. Eyni zamanda Kataloniyada separatçılıq tərəfdarları, separatçılıq adından iştirak edirlər. Bunlar Kataloniya əhalisinin, orada Katalonlar 35-40% arasındadır. Nə Kataloniya əhalisinin bütövlükdə, nə də 35-40%-in maraqlarının ifadəsi kimi çıxış etmirlər. Rasim Məllim vurguladı. Maliyyə fırıldaqlarında əlləri olan, vergidən yayına və gələcəkdə də vergidən yayınmağı planlaşdıran, belə necə demək olar, bulanlıq suda balıq tutmaq istəyində bulunanlar təmsil olunur. Reallıq budur. Elçin müəllim, biz qərbdə də keçirilən referendumların şahidiyi, məsələn, elə bu Kataloniyada, Şotlandiyada, Kvebekdə, Şimali İrlandiyada və bir də keçən həftə İraqın şimalında, İraq Kürdistanda keçirilən referendumu gördük. Bunların arasında fərqlər nədir, oxşar cəhətlər nədir? Fərqlər kifayət qədərdir. Oxşar cəhət isə konkret separatizm faktoru ilə bağlıdır. Qeyri qanunudur. Ondan ibarətdir ki, Avropada keçirilən referendumlar işğal nəticəsində baş verməyib, kənar müdaxilə nəticəsində baş verməyib. Konkret etnik qruplar, konkret bölgələr, həmin ölkənin qanunvericiliyinin yol verdiyi formada, yəni Nur müəllim qeyd elədi, məsuliyyət tərəfini düşünmədən, digər tərəfini düşünərək deməli, referendum keçiriblər və bu referendumların da nəticələri müxtəlif olub. Amma İraqda keçirilən referendum və İraqda yaradılan ümumiyyətlə o bölgənin özü, muxtariyyətin özü bütövlükdə qeyri-qanunudur. Yəni, faktiki olaraq Amerikanın İraqa müdaxiləsi nəticəsində baş verib və həmin bölgədə Kürt müxtariyyətində rəhbərliyə eləyən şəxslər peşmərgə faktiki olaraq İraqın parçalanması prosesində, Amerikanın dəstəklənməsi prosesində iştirak etdiyi üçün müxtariyyətlə mükafatlandırılıb. Daha sonra isə növbəti mərhələ həmin separatçıların öz müxtariyyətlərini, müstəqilliklərini elan etməsi istiqamətində müvafiq addımlar atılır. Yəni, bu tamamilə fərqli bir prosesdir, fərqli yanaşmalardır. Oxşar cəhətləri isə qeyd olunduğu kimi separatizm faktorudur. Rəsim müəllim, Avropa strukturlarının Kataloniya referendumunu pisləməsi sizcə kifayət dərəcədə oldumu, yoxsa sanki yumşaq yanaşdılar? Bir mənalı, yəni hər səviyyədə bir mənalı bu akt qeyri-qanuni və pislənib dəstəklənmir. Fərdi şəkildə, bəli, indi o yaşılların Avropa parlamentında lideri, o da sədrin mavinidir, Luçak, o dəstəkləyib və o bir 30-a yaxın deputat, Avropa parlamentinin deputatı gedib orada Kataloniyada separatistlara dəstək vermişlər. Ancaq təkrarın bu fərdi bir şəkildədir. Demək istəyirəm ki, baxın, bir tərəfdən Avropa Birliyi yaradılmışdı ki,
bu cür hərəkatlar hansılar ki, müharibələrə gətirib, hərbi toquşmalara gətirib ki, aradan götürmək üçün. Sərhəd yox, ümumi qanunlardır, Avropa faktiki olaraq vətəndaşlığıdır, ümumidir, iqtisadi bütün məkan, harada istəyirsən işlə, harada istəyirsən yaşa, regionlara xüsusi dəstək ki, bu problemlər olmasın. Ancaq eyni zamanda, yəni, bu balaca regionlar üçün müəyyən bir fürsət yaradıb. Yəni, Katalon hakimiyyəti nədir ki, biz onsuz da Avropa Birliyin üzvüyük, Avroda işləyir, bütün qanunlar onsuz da Brüsseldən gəlir. Biz İspaniya, Madrid hökumətinə neynirik? Biz elə, tutalım, necə ki Finlandiya, necə ki balaca Estoniya, bilavasitə Brüsseldən əlaqə quraraq və ümumi məkanda yaşayır və biz müstəqilliyimizi elan edəndən sonra heç nə dəyişmirik. Eyni qanunlar işləyir, eyni avro işləyir, eyni əlaqələr qalır, eyni öhdəliklər qalır, biz təkcə Madridlə ayrılırıq. Və heç kimdən heç nə sonra gedib toquşmaq niyyətində bir şey, heç nə dəyişmədən sadəcə olaraq Madriddan əlimizi üzürük. Və müəyyən mənada, yəni Avropa Birliyi bu şərtlərlə qəbul etsəydi Kataloniyanı, çox hasantlıqla onlar öz müstəqilliyini elan edib və qala bilərdilər. Ancaq hamı anlayır ki, bu proses başladığı halda doğrudan da böyük Avropa Birliyi üçün təhlükələr yaradır. Və bir məsələ də var. İndi demokratiya deyirlər, demokratiya bayrağı altında, insan hüquqları bayrağı altında bunu edirlər. Ancaq baxın, bu azlıq əslində öz iradəsin Kataloniyada yaşayan çoxluğa sırır. Siz deyirsiniz ki, biz İspaniyanın bütün əhalisinin səsini nəzərə almayaraq təkcə Kataloniyada qərar vermək istəyirik. Axı, bu Kataloniyada təkcə ayrılmağın tərəfdarları ilə yanaşı, daha çox ayrılmağı istəməyənlər var. Onlarla diyalog aparmaq istəmirlər. Onlar deyirlər ki, biz qərarı istədiyimiz kimi həyata keçiririk, siz də bizim dalımızca sürünməliyiz. Necə ki, vaxtı ilə Dağlıq Qarabağda, bəli, ermənilər çoxluq təşkil edirdi. Ancaq 25% orada yaşayan azərbaycanlılar var idi. Onlar heç də Azərbaycandan ayrılıb Ermənistana birləşmək istəyində deyirdilər. Bu separatçılar Azərbaycanlı 25%-in mövqeyi nəzərə almırdı. Halbuki 7 milyonluq Azərbaycan xalqı çoxluq təşkil edir, yoxdur. Deyir, yox, bizim azlıq kimi hüququmuz var. Məcbursan, sən demokratiyadan danışırsansa, əvvəl bu cür məsələlər daxili diyaloq nəticəsində hansı bir ümumi razılaşmaya gəlməlidir. Burada mexanik ki, indi burada mən istədiyim şəkildə referendum keçirtdim, mexanik hansı bir çoxluq elədim, qopardıb hamısını dalına aparıram. Bu düzgün nə demokratiyada uyğun deyil. Eldur müəllim, İspaniyanın təcrübəsində artıq mənfi mənada brendə çevrilmiş bir bask terrorizmi var. Nəzərə alsaq ki, bu referendumun gedişində polis zorakılığı filan oldu. Bu gətirib gələcəkdə bir katalon terrorizmə də çıxara bilərmi? Basklar etnik olaraq və dil olaraq çox fərqli insanlardır. Yəni, onlar özlərini həqiqətən də tipik ortalan bir İspandan ayrı görürlər. Onların hətta mədəniyyət olaraq çox dərindirlər. Aborigen demək olar ki, yerində qalan xalqlardan biridir və ümumiyyətlə, başqa heç bir xalqa əlaqə yaratmaq hələ ki, demək olar ki, mümkün olmayıb. Yəni, bu qədər özünə məxsus bir xalqdır. Və biz Bask terrorundan çox bəhs edirik, amma Bask terrorizminin bir neçə ildə yaratdığı ölüm sayı əlbəttə ki, hər bir insanın həyatı dəyərlidir, amma bir neçə yüzdən gedir söhbət. Yəni, çox dəhşətli bir terrordan bəhs eləmirik. Amma Rasim müəllim də qeyd elədi, daha əvvəlki məsələlərə görə Kataloniya monolit bir mühit deyil. Orada İspanlar çoxdur, orada müstəqillik qarşıtı olan, qarşısında dikilən katalonların sayı çoxdur və mənə elə gəlir ki, bu daha çox getdikcə İspan mərkəzi hökuməti ilə katalon regional hökuməti arasında bir münaqişəyə çevrilməkdədir. Və əslində, məsələnin başında da bu var idi. Rasim müəllim qeyd elədi, Saad müəllim qeyd elədi. Burada daha fərqli və regional hökumətin bəzi fərdi maraqlarda rol oynamış ola bilər. Mən biraz bir mövzuya da deyinmək istəyirəm ki, Şotlandiyadan fərqli olaraq, Şotlandiya iddia edirdi ki, İngiltərə siz çıxırsınız Birləşmiş Krallıq olaraq Avropa İttifaqından və biz çıxmaq istəmirik, ona görə də bizim yerimizə qərar verə bilmərsiniz. Kataloniyada məsələ fərqlidir. Avropa İttifaqı konsensual bir qurumdur. Yəni, bir tək ölkə yeni bir üzvü veto eləmək hüququna sahibdir. Ona görə Kataloniya müstəqil olarsa əgər bir şəkildə ki, bu da mümkün deyil, ki, İspaniya bütün Latin Amerikasında mədəni hegemonluğa sahib olan bir dövlətdir. Kökləri çox dərinə gedən bir dövlətdir. İspanca dünyada birinci dil olaraq danışılan, ən çox danışılan Çincədən sonra ikinci yerdə olan bir dildir. İspanlar Avropa İttifaqının beşinci dövlətidir.
əhali olaraq və iqtisadiyyat olaraq belə bir dövləti və qərb cəhpəsinin ortasında, mərkəzində yer alan hörmətli bir ölkədir və bu ölkədən ayrılan bir parçanı mərkəzi hökumət istəməsə əgər qərb dünyası dəstəkləməyəcək. Dəstəkləməsə bu məsələ bağlandı. Dəstəkləsə belə İspaniya Avropa daxilində, Avropa İttifaqında onların girişini əlbəttə ki veto eləyəcək, NATO-ya girişlərini əlbəttə ki veto eləyəcək və Kataloniya hər nə qədər zəngin olsa da Avropa İttifaqı daxilində zəngindir, müstəqil olaraq mənasız bir şeyə çevrilə bilər. Ona görə ümumilikdə mənə elə gəlir ki, nəticə itibarilən bu mərkəzi hökumətin qələbəsi ilə nəticələnəcək və Azərbaycan diplomatları da burdan nəticələr çıxardıb Qarabağ məsələsində əlimizi gücləndirəcək şəkildə bundan istifadə eləməlidir. Bəli, artıq qonaqlarımız da Qarabağ məsələsində toxundular. Elə isə ortaya çox maraqlı bir sual çıxır. Qarabağdakı proseslərlə, elə həmin o Kataloniyadakı prosesləri müqayisə edəndə Azərbaycanın əlinə hansı diplomatik və mənəvi arqumentlər keçir? Qonaqlarımızla bu məsələni daha geniş müzakirə edəcəyik, amma reklamlardan sonra. Səhəb müəllim, bayaqki suala qayıdaq. Qarabağdakı proseslərlə, Kataloniyada gedən prosesləri müqayisə etsək, bu Azərbaycana hansı mənəvi və diplomatik belə deyək, arqumentlər qazandırır? Əslində, bu sualın cavabı az öncə Rasim müəllimin də, Elnur müəllimin də fikirlərində vardı. Amma bütövlükdə götürəndə bilirsiniz, az öncə səsləndirdik. Kataloniya deyəndə böyük dövlətçilik ənənəsi olan və bir neçə dəfə dövlət qurmuş, 4 dəfə də respublika qurmuş, bir regiondan söhbət gedir, öz-özünü tamamilə dolandırmaq iqtidarında olan, hətta mərkəzi büdcəyə belə ən çox vergi ödəyən bir regiondan söhbət gedir. Avropa Birliyinin belə özdə ən arxada qalan üzvləri yox, nisbətən üzvdə olan üzvləri ilə eyni iqtisadiyyat olan ölkədən söhbət gedir. Və ən azı 2 milyon adamın, 2,2 milyondan 2 milyonu, 2 milyondan da çox, 300 mini sadəcə əleyhinə səs veriblər gedib. Yer gəlmişkən bunun özündə də bir paradoksallıq var. Deməli, polis dəyənəyi altında, rezin güllələrin qarşılığında insanlar gedirlər və bu referendumun əleyhinə səs verirlər. Burada da qəribə bir nəzərə alınmalı bəzi məqamlar var. Yəni, bu qədər əhali, bu qədər iqtisadiyyat, bu qədər ənənə və s. və ilaxır və eyni zamanda aborigen xalq olaraq bunlara əgər haqq tanımırsa ki, bunlar müstəqil ola bilməz. Onda cənab prezident bilirsiniz ki, elə həmən Avropa Birliyi ölkələrinin səfirliyinə görüşdə vuruladı ki, bir qanunsuz erməni dövləti yaradılmış Azərbaycan torpaqlarında ikinci qanunsuz erməni dövlətində yaradılmasına biz imkan verə bilmərik. Bir dəfə katalonlar öz müqəddəratını da təyin etmiş xalq deyirlər. Amma bunlar öz müqəddəratlarını da təyin ediblər ki, bu artıq necə deyirlər, BMT-nin müstəqillik haqqındakı qətnaməsinə də uyğun gəlmir. Birinci halda katalonlara yanaşmada bu qətnamənin xüsusilə üçüncü maddəsi tamamilə tətbiq edilə bilər. Amma ermənilər artıq öz müqəddəratlarını təyin etdiklərinə tətbiq edilə bilməz. Yəni, bütün bu reallıqlar təbii ki, Azərbaycanın bir növ o ikili standart siyasəti arxasında girən, gizlənən qüvvələr üzərində mənəvi qələbəsidir. Azərbaycanın nə qədər haqlı olduğunu ortaya qoyur və eyni zamanda Azərbaycanın indiyədə bütün separatçılıq ocaqlarına yanaşmada, bütün separatizm meyllərinə yanaşmada prinsipial və qətiyyətli mövqeyinin nə dərəcədə düzgün olduğunu və nə dərəcədə bunun Azərbaycanın maraqlarına cavab verdiyini ortaya qoyur. Yəni, az öncə mən İspaniya hökumətində bir misal çəkdim ki, Belqradı göydən bombardıman eləyənlərdən biri də İspaniya hökuməti idi Kosova hadisələri ilə bağlı. Amma Azərbaycanla bağlı bir dənə bu ikili standart kimi qiymətləndirilə biləcək, bir dənə fakt gətirilə bilməz ki, haradasa bir separatizm baş qaldıranda Azərbaycan onu dəstəkləyib. Bu reallıqlar var. Elçin müəllim, siz nəsə əlavəniz var idi? Prinsip etibarilə... Mən əslində bəzirəm. Sualınız varsa... Mənim sualım var idi, amma qonaqların əlavəsi varsa istəyir. Var, var. Bir böyük fərq ondan ibarətdir ki, Kataloniyada heç kəs kənardan gəlib ora müdaxilə etməyib. Ora... Bayevik göndərməyib, ora təbliğat göndərməyib, orada gedib hansı bir dağıdıcı iş görməyib. Bizim isə
Ermənistandan bütün bu proses başlananda Ermənistandan idarə olunub, ora silah göndərilib, ora bayraqlar göndərilib və son nəticəsi bilavasitə Ermənistan tərəfindən Azərbaycan torpaqlarının işğalı mövcuddur. Etnik təmizləmə mövcuddur və mənə elə gəlir ki, yəni qanunsuz əməliyyat kimi, bəli, orada da konstitusiyaya ziddir. Azərbaycanda da olan hərəkətlər qanunlara və konstitusiyaya ziddir, ancaq fərq ondan ibarətdir ki, təkrar edirəm ki, biz bilavasitə Ermənistan tərəfindən Azərbaycana qarşı yönəlmiş ərazi iddiası və işğalla rastlaşmışıq. Fərq bir məqama mən də istəyirdim diqqət çəkim. Burada məsələnin hüquqi tərəfinə yox, prezident tərəfinə diqqət yetirmək lazımdır. Kataloniyada baş verən proseslərlə bağlı, çünki Azərbaycan öz torpaqlarını işğaldan azad etmək hüququna malikdir və bu hüququ Azərbaycandan heç kim ala bilməz. Bu məsələnin bir tərəfidir. Amma Kataloniyanın özünün də baş verən proseslər və Kataloniyada baş verən proseslərə münasibətdə İspaniya hökumətinin davranışlarını əsas götürsək, bunun Azərbaycan diplomatlarına hansı arqumentlər gətirəcəyini hesab edirəm ki, diqqətə almaq olar. Bunlar nədən ibarətdir? Mənim subyektiv qənaətlərimə görə. Əvvəla, Kataloniyada silahlı separatizm baş verməmişdir. Yəni, dinç insanlar prosesi getirirdilər və mərkəzi hakimiyyətə qarşı silahlı hər hansı bir müqavimətdən söhbət getmirdi. Rasim Əlim də qeyd etdiyi kimi, burada işğal faktoru da yox idi, yerli əhali idi və onlar müəyyən qanunlar çərçivəsində müvafiq addımlar atırdılar, hətta qanuna və ölkə konstitusiyasına zidd olsa da belə. Onlara qarşı davranış şübhəsiz ki, adekvat deyildi. Amma bunu da pisləmək olmaz, çünki İspaniya öz ərazi bütövlüyünün qorunması eyni zamanda məhkəmənin qərarının yerinə yetirilməsi üçün polis qüvvələrindən istifadə edib. Bu, İspaniya hökumətinin qanuni haqqıdır. Amma məsələnin digər tərəfinə baxanda, Azərbaycan torpaqlarını işğaldan azad etmək, separatizmə və işğala son qoymaq da Azərbaycanın qanuni haqqıdır. Azərbaycana ən böyük arqumenti bu verir. Yəni, siz əgər silahsız insanlara qarşı, ölkənin ərazi bütövlüyünü qorumaq üçün sərt tədbirlər görürsünüzsə, o zaman biz silahlı, dişinə qədər silahlanmış insanlara, separatçılara, işğalçı orduya qarşı nə üçün hərbi əməliyyatlar keçirib öz ərazi bütövlüyümüzü bərpa edə bilmərik. Prezident baxımından şübhəsiz ki, çox önəmli bir prezident. Elnur müəllim, Rusiya mətbuatını izləyəndə mən orada belə fikirlərə rast gəldim ki, Kataloniyada baş verən hadisələr Ukraynanın şərqində yaşanan müstəqillik belə, istəyini yatırtmaq baxımından qərbin əlini gücləndirəcək. Bu müqayisə düzgün müqayisədimi və doğrudan bu həmin Kataloniyadakı proseslər bu mənada qərbə lazım sayıla bilər? Heç bir şəkildə düzgün bir bənzətmə deyil. Hörmətli natiqlərim, Rasim Əlim qeyd elədi. Yəni, burada daxili hüquq yox. Məsələn, mən yenədən Qarabağa qaydıram və eyni şəkildə Ukraynanın şərqinə bunu tətbiq eləmək olar. Məsələ, daxildə bir qrup insanın və regional hökumətin Kataloniyada olanda daxili qanunvericiliyə qarşı çıxması deyil, eyni zamanda xaricdən gələn beynəlxalq hüquq qaydalarında pozulmasıdır. Yəni, hər iki halda, Ukrayna hadisəsində də, Kataloniyada, Qarabağda da həm beynəlxalq hüquq, həm daxili hüquq pozulur. Ona görə bunları birinci növbədə müqayisə eləmək olmaz. Yəni, xarici, Andorra düzdür, Katalanca danışır, amma Andorra dövlət saymayacaq qədər balaca bir mühitdir. Əsas məsələ burada, Vüsal müəllim, nədən ibarətdir? Bu, hörmətli Elçin müəllim də sitatında yer alır. Dünyada Birləşmiş Millətlərin xartiyasında bu keçərlidir, Helsinki yekun aktında bu keçərlidir. Müstəqillik, müəyyən regional mənada müstəqillik və avtonomiya müstəqilliklə nəticələnilməz, xalqların öz müqəddəratını həlləmə məsələsi dövlətlərin suverenliyi və torpaq bütünlüyü çərçivəsində həll olmalıdır. Bir mənalıdır. Beynəlxalq hüquq bu mövzuda çox-çox aydın bir söz deyir. Nə haşiyə çıxırlar? Kolonial ölkələrdə burada istisna var. Koloniya varsa, onda onların müqəddərat məsələsi artıq torpaq bütünlüyünə baxmaz. İkincisi, əgər varoluşsal, eksistensial bir problem varsa, yəni mən varlığım təhlükə altındadır, ona görə mən öz dövlətimi qurmasam bu mümkün olmayacaq. Qəribə bir şey deyim, biz çox vaxtı məsələni biraz şişirdirik, amma SSR-nin dağılması Rusiyanın istəyindən oldu. Yəni, Rusiya buna rıza verdi, Moskva buna hə dedi, ona görə bu proses baş verdi, ona görə də legitimlik var bu hadisədə. Yəni, tamam, biz bunun işin içinə girib başqa kolonial və s.
haşiyə çizə bilərik. Amma eyni zamanda məsələ nədir və dünyada president hüququ da, siyasi mənada da president bu mövzuda çox aydındır və hamı bunu təqib eləməlidir və müdaxilə eləyib irredentist şəkildə xarici ölkələr, başqa ölkələri parçalamağa çalışanda da bunu artıq o hüquq da onu geyindirməyə çalışmasınlar. Mənə gəlir ki, Ukrayna ilə Kataloniyanın müqayisəsi çox uğursuz bir müqayisə olardı. Bizə ayrılan vaxt təəssüf ki, sona yaxınlaşmaqdadır. Verilişimizin ənənəsinə uyğun olaraq mən qonaqlarımızdan, hörmətli ekspertlərdən xahiş edəcəm ki, müzakirələrin nəticəsində gəldikləri yekun fikirləri qısaca bizə çatdırsınlar. Sahib müəllim, buyurun. Birinci gələn nəticə budur ki, əgər Kataloniya İspaniya ziddiyyətlərini göz önünə gətirsək, o yerdəki millətçilər hakimiyyətdədir, mərkəzi hakimiyyətdə olanlardan nəzərdə tutulur və ölkə Ermənistan kimi monoetnik ölkə deyilsə, bu ölkənin qətiyyən xeyrində olmur. Digər hallarda, digər nöqtələrdə bu qıcıq doğura bilər və sonra mərkəzi hökumətin özünə qarşı yönələ bilər. İkincisi, mərkəzi hakimiyyət nə qədər güclü olarsa, onun regionlar üzərində təsiri də o qədər güclü olar və əgər Kataloniyadakına bənzər hadisələr baş verəndə gördüyü tədbirlər də o dərəcədə effektli ola bilər. Biz İspaniyanın təcrübəsində bunu görürük. Mərkəzi hakimiyyətin bəzi prosedur qaydalarında belə deyək, bəzi düzgün davranmaması nəticəsində o prosesi başladan qüvvələr məzlum görkəmində qaldılar. Mərkəzi hakimiyyət isə bir növ irticaçı görkəmində oldu. Eyni zamanda buradan çıxarılmalı əsas nəticə nədir? Əsas nəticə odur ki, Azərbaycan məhz bu olaya dayanaraq, məhz ona görə mən bunu bifurkasiya nöqtəsi adlandırıram, bu olaya dayanaraq öz torpaqlarını azad etmək məsələsində daha çox mənəvi üstünlük əldə edir. Onsuz da bu üstünlük vardır. Onsuz da beynəlxalq normalar bizim tərəfimizdə idi. Amma növbəti dəfə bu Azərbaycana yeni bir üstünlük verir. Və Avropa Birliyi ölkələrinin səfirlərinin cənab prezidentlə görüşündə cənab prezident o məsələləri ki vurğuluyurdu. Bir mənalı şəkildə bir nəfər belə orada onunla bağlı başqa fikir deyə bilmirdi. Çünki nə qədər dəqiq olduğu, nə qədər argumentləşdirilmiş fikir olduğunu onlar gözəl anlayırdılar. Və üstünlüklər budur. Bir də bir məsələ var ki, bu Kataloniya məsələsi sadəcə mərkəzi İspaniya hökuməti ilə region arasındakı hüquqi və president ziddiyyəti deyil, bu prosedur ziddiyyət deyil. Bu həm də Avropa Birliyi ilə Kataloniya arasındakı ziddiyyət. Çünki İspaniya hətta razılıq versə belə Kataloniyanın çıxmasına. Kataloniya avtomatik olaraq Avropa Birliyinin tərkibindən çıxmalı olacaq. Təzədən üzvülüklə bağlı bir çox prosedurları keçəcək. Bu budur. Elçin müəllim, siz zəhmət olmasa gəldiyiniz qısa nəticəni çatdırın. Kataloniyada baş verənlər beynəlxalq hüququn prinsiplərinə münasibətdə, eyni zamanda daha öncə qeyd etdiyim kimi, Helsinki-Yekun aktının prinsiplərinə münasibətdə ikili standartların təzahürüdür və bu təzahür daha qabarıq şəkildə özünü büruzə verdikcə formasını, mahiyyətini dəyişə bilər. Yəni, siyasi separatizm maskasını yırtıb daha qanlı hadisələrə imza ata bilər və biz bunun dəfələrlə şahid olmuş. Baxımdan da 21-ci əsrdə ən böyük hüquqi dəyər dövlətlərin ərazi bütövlüyünün və sərhədlərinin toxunulmazlığının təmin edilməsidir. Əgər bu prinsip pozularsa, bəşəriyyət xaosa sürüklənir. Rasim müəllim, buyurun. Mənə gəlir ki, bu hadisələrdən təkcə indi siyasətçilər, dövlətlər nəticə çıxartmamalıdırlar, insanlar da çıxartmalıdırlar. Ona görə ki, populist şüarlar arxasıca gedən insanlar sonra o populistlərin, o şüarların girovuna çevrilirlər. Mən əminəm ki, bir çoxları indi lap gedib Kataloniyanın müstəqilliyinə səs verənlər tərəddüd edirlər və qorxurlar, harayacaq bu proseslər apara bilər və hamı əslində öz uşaqları üçün, özləri üçün xoş həyat istəyirlər. Heç də gərginlik, toqquşma, müharibə istəmirlər. Və çox istəyərdim ki, bu hadisələrdən, yəni orada sonra hansısa bir, yəni regional parlamentdə seçki gözlənilir, sonra İspaniya parlamentində seçki gözlənilir ki, bu hadisələrdən o seçicilər də nəticə çıxartsınlar ki, prosesların təhlükəli istiqamətə cərəyan etməsinin qarşısı alınsın. Eldur müəllim, və gəldiyiniz nəticələrlə bu verilişin nöqtəsini siz qoyun. Mərkəzi İspan hökuməti
hüquq nöqtəyi nəzərindən haqlı mövqedədir və bundan sonra kartlarını doğru oynasalar, məsələ labid olaraq mərkəzi hökumətin xeyrinə həll olacaq. Mən belə düşünürəm və bu da Azərbaycanın özünün diplomatik arsenalına yeni və güclü bir argumenti əlavə eləməsi üçün fürsət yaradacaq. Minnətdaram, beləliklə panoram verilişinin sonuna gəldik. Studiyamızdakı dəyərli ekspertlər Kataloniyada baş verən referendum və onun mahiyyəti ilə bağlı dəyərli fikirlər səsləndirdilər. Əminəm ki, sizin üçün də faydalı və maraqlı oldu. Gələn həftənin birinci günü görüşərik. Dünyanı və bizi izləməkdə davam edin.